Sirius ulduzu bir çox sivilizasiyada müqəddəs hesab edilən bir ulduzdur. Hətta adı Qurani Kərimdə də çəkilmişdir. Bu ulduzu insanlar üçün bu qədər cazibədar, özəl edən nədir axı? Sirius ulduzu gecə səmasında gözlə görülə bilən ən parlaq və yer kürəsinə ən yaxın ulduzdur. Bu ulduz parlaqlığına görə yalnız günəş və aydan geri qalır. Sirius ulduz sistemi iki ulduzdan ibarətdir. Sirius A və Sirius B. Sirius A ulduzu daha böyük, daha parlaqdır. Sirius B ulduzu isə yer kürəsindən belə kiçik, parlaqlığı da daha zəif olan bir cırtdan ulduzdur. Yandırmaq, yanmaq mənasını verən Sirius ulduzu dünyanın harasında olursanız da olun, gözlə rahatlıqla görə biləcəyiniz parlaq bir ulduzdur. Orijinal rəngi ağ və mavi olsa da, fərqli rənglərdə göründüyü üçün göy qurşağı ulduzu da adlandırılır. Digər ulduzlarda görünməyən rəng dəyişdirmə xüsusiyyətinin səbəbi daha parlaq olmasıdır. Sirius yerləşdiyi ulduz sistemində önə çıxdığına görə it ulduzu da adlandırılır. Bu ulduz bir çox mif və əfsanələrə günəşdən tamamən ayrı bir mövzu olmuşdur. Ulduzun doğuşu Misirdə Nilin daşmasına, qədim Yunanistanda it günlərinin, isti günlərin başlanğıcına işarə edir. Qədim mədəniyyətlərdə tez-tez qarşımıza çıxan Sirius ulduzu türk mifologiyasında qurt, canavar, qədim Romada Rum və Romul, qədim Misirdə isə Anubis kimi qarşımıza çıxır. Tarixdə bu qədər önəmli bir yerə sahib bu ulduzun din və mifologiyada bu qədər yer almasının səbəbi günəşdən 8.6 işıq ili uzaqda yerləşməsindən baxmayaraq günəşdən 23 dəfə parlaq olmasıdır. Belə bir hadisənin izahı həmin dövrdə yalnız simvollar və ilahi güclərlə izah oluna bilərdi. Müxtəlif sivilizasiyalara aid ən qədim astronomik qeydlərdə adı keçən Sirius ulduzu qədim Misirdə Sopdet deyə adlandırılırdı. Qədim Misirin Orta Krallıq dövründə Misirlilər öz təqvimlərini Siriusun Heliak doğuşuna görə tənzimləyirdilər. Bir çox qədim Misir məbədlərinin daxili otaqları Siriusa baxan şəkildə inşa edilmişdir. Məsələn, Xeops ehramının kraliça otağının divarından açılan bir kanal yalnız Siriusu görmək üçün hazırlanmışdır. Siriusu ifadə edən heroqliflər üç bucaq, yarım dairə və beş guşəli ulduz idi. Sirius, həyat yoldaşı Osiris və oğlu Horus ilə birlikdə üçlü təşkil edən qədim Misir panteonunda Isis tanrıçası ilə eyniləşdirilirdi. Horusun gücünü Siriusdan aldığına inanılırdı. Hər şeyi görən göz sayılan Horusun gözünün arxasındakı işığın günəşdən yox, Sirius ulduzundan gəldiyinə inanılırdı. Qədim Hindistan mifologiyasında da Siriusla bağlı bir əfsanə vardır. Cənnəti tapmaq üçün 4 qardaş yola çıxar. Böyük qardaş yaxşı bir döyüşçü, ikincisi şair, üçüncüsü aşiq, dördüncü kiçik qardaş isə sadəcə qürur duyduğu bir iti var imiş. Kiçik qardaş birinci qardaşını bir savaş meydanında, ikincisini bir məclisdə, üçüncüsünü isə gözəl bir şahzadənin yanında qoyar və cənnətin qapısına çatanda itini cənnətə buraxmazlar. Buna görə də özü cənnətə girməkdən imtina edər. Yolda baş verənləri cənnətdən izləyənlər qardaşlarını tərk etdiyi halda itini niyə tərk etmirsən deyəndə kiçik qardaş digər qardaşlarının qismətlərini izlədiyini, itinin isə həmişə yanında olub ona bağlı olduğunu deyər. Buna görə də cənnətdəkilər iti böyük bir ulduza çevirərlər və bu ulduzlar arasında ən parlaqlarından olan Sirius ulduzudur, yəni itin ürəyi. Sirius ulduzu masonluqda da çox böyük önəmə sahibdir. Hər bir masonun keçməli olduğu bir yol vardır. Bu yolun sonunda onlar Sirius ulduzuna yetişirlər. Sirius ulduzunun simvollarını siz özünüz də görmüşsünüz. $1 üzərindəki piramidanın yarısının üzərindəki göz və arxasındakı işıq Siriusa işarədir. Mason yazar William Hutchinson, Sirius mason lojalarında hər kəsin diqqətini cəlb edən ən müqəddəs şeydir, deyir. Masonluqda tanrısal bir simvol olan Sirius hər an hər yerdə olanı və hər şeyi bilib görən anlamına gəlir. Ərəbcə Şira adlandırılan Sirius ulduzunun ulduz mənasını verən Nəcm surəsinin 49-cu ayəsində adının çəkilməsi diqqət cəlb edəndir. Videonun əvvəlində də vurğuladığımız kimi Sirius ulduzu Sirius A və Sirius B ulduzlarından təşkil olunmuşdur. Sirius ulduzları bir-birinə doğru yay formasında çevrə çəkirlər və hər 49.9 ildə bir-birlərinə yaxın məsafədə trayektoriya çizirlər. Bu fakt Harvard, Ottawa və Leicester universitetlərinin astronomiya fakültələrində yeşdirilişlə qəbul edildiyi elmi bir həqiqətdir. Sirius A və Sirius B ulduzları bir-birinin ətrafında hər 49.9 ildə bir dəfə qoşa yay şəklində çevrə çəkərək fırlanırlar. Burada diqqət çəkən cəhət iki ulduzun bir-birinin ətrafında fırlanarkən yay şəkilli qoşa çevrə əmələ gətirmələridir. Ancaq 20-ci əsrin sonlarında elmə məlum olan bu həqiqət 1400 il əvvəl Qurani Kərimdə bildirilmişdir.
Nəcm surəsinin 49-cu və 9-cu ayələrini ard-arda oxuduğumuzda bunun fərqinə varırıq. Nəcm surəsi 49-cu ayə. Şiranın da Rəbbi odur. Nəcm surəsi 9-cu ayə. Onlar arasındakı məsafə 2 yay uzunluğunda, bəlkə ondan da yaxın oldu. Nəcm surəsinin 9-cu ayəsindəki onlar arasındakı məsafə ifadəsi bu iki ulduz arasındakı trayektoriyanın bir-birinə yaxınlığına işarədir. Təbii ki, ən doğru olanı Allah bilir. Müasir dövrümüzdə Sirius ulduzundan gəldiyini iddia edən bir xalq vardır. Dogonlar, Afrikada, Malidə yaşayır bu xalq. Əhalisinin sayı 250 min civarındadır. Çoxlarının ibtidai qəbul etdiyi bu qəbilə, müasir cihazları olmamalarına rəğmən çox ciddi astronomik bir işlərə malikdirlər. Dünya yumrudur və günəş ətrafında, ay isə yerin ətrafında fırlanması, Saturnun halqaları, Jupiterin peyçləri bu bilgilərin bəziləridir. Sirius bir cüt ulduzdan ibarətdir. Bir-birləri çevrəsində 50 ildə bir dövr edirlər. Biri çox kiçikdir, gözlə görülməz və onun maddəsi çox ağırdır. Həqiqətən Sirius B ulduzu öz içinə çökərək kiçik forma almış və kütləsi həddindən artıq ağırdır. Hətta oradan bir çay qaşığı bir maddə götürsək, çəkisi tonlarla ölçülə bilər. Bu bilgiləri bilmək üçün isə teleskop belə kifayət deyildir. Dogonlar hətta Sirius sistemində hələ elmə məlum olmayan üçüncü bir ulduzun olduğunu da deyirlər. Onların bu məlumatları necə bildikləri haqqında çox fikir irəli sürülsə də heç bir elmi dəlil gətirilməmişdir. Dogonlar bir gün onları yer kürəsinə gətirən ilahi qüvvənin yenidən yerə geri gələcəyinə inanırlar. Sirius ulduzuna işarələr həmçinin filmlərdə də tez-tez qarşımıza çıxır. Məsələn, Harry Potter filmindəki Sirius Black xarakteri. Harry Potterin ən yaxın dostu və yol göstəricisidir. Sirius Black'in bəzən şəkil dəyişdirərək qara bir canavara çevrilməsi də diqqətimizdən yayınmamışdır. Digər nümunə olaraq simulyasiya içərisində yaşayan Truman'ı göstərmək olar. Bəli, Truman Show'dan danışırıq. Bir gün simulyasiyanı işıqlandıran bir spot qırılır və Truman'ın qarşısına düşür. Spotun üzərində Sirius yazısı vardır. Bu spot Truman'ın həqiqəti tapmasının başlanıcı olur. Belə dostlar, bir ulduzun niyə bu qədər çox danışılmasının səbəbini izah etməyə çalışdım bu videoda. İnşallah ki, video yararlı oldu və yeni nələrsə öyrənə bildiniz. Növbəti videoları qaçırmamaq üçün kanala abunə ola, mənə dəstək vermək üçün videonu like edib fikirlərinizi yorumlarda yazmağı unutmayın. Növbəti videolarda görüşərik inşallah. Allah'a emanet olun.